Növbəti suala keçək. Hisslər məktəbini hardan əldə edə bilərəm və necə başlayım? Hisslər məktəbini mənim saytımdan əldə edə bilirsiniz. Saytımı burada bir yerlərə yerləşdirirəm. leyla.gasimova.com saytından keçid eləyirsiniz. Nə olduğunu görəcəksiniz onsuz da yazıda. Və oradan keçid eləyərək mağaza hissəsinə daxil olun. Mağaza hissəsində Hisslər məktəbini görəcəksiniz. İçinə basın və bütün hər şey, Hisslər məktəbi haqqında olan məlumatları, o baxımdan ki, hansı modullar var, modullarda hansı duyğular işlənilir, hansı mövzular işlənilir, praktiki çalışmalar nələrdir. Orada bütün məlumatları əldə edə bilərsiniz və elə oradan da Hisslər məktəbini əldə edəcəksiniz. Səbətə əlavə elə və səbətdən keçid eləyib əldə edirsiniz. Bununla bağlı hər hansı sualınız varsa, saytda dəstək xətti var. Ora yazın, birbaşa kömək eləyəcəyik və yaxud da burada WhatsApp nömrəsini yerləşdirirəm bura bir yerlərə. WhatsApp nömrəsinə yaza bilərsiniz. Yenə də buradayıq və kömək eləyəcəyik təbii ki. Növbəti sualımıza keçək.